Ukrayna üçün xoşa gəlməz hadisələr baş verərsə, Kiyev Dnestriyana ərazisində ikinci cəhbə açmaq arzusunda ola bilər. Bunu Moldovanın keçmiş prezidenti Igor Dodon deyib. Onun sözlərinə görə, Moldova Dnestriyana problemi həll etməlidir, hərbi gücü genişləndirməməlidir. Burada bir neçə vacib məqam var. Dnestriyana Moldovanın bir hissəsidir və əgər Ukraynalılar nəs etməyə başlasa, hamı Moldovaya qarşı təcavüzü pisləməli olacaq. Maya Sandu və Moldova rəhbərliyinin razılığı olmadan belə bir addımın atılması mümkün deyil. Düşünmürəm ki, indiki mərhələdə hakimiyyət bu addım atmağa açıq şəkildə ortaya çıxıb deməyə hazırdır. Ukraynalılar, Dnestriyana problemi həll edək, Dodon bildirib.